Region Ligasında 4-də 1 final çərçivəsində Cəbrayıl Energetik qarşılaşmasında baş verənlərlə bağlı qərar verilib. AFFA İntizam Komitəsinin qərarına əsasən, Energetikin futbolçuları Elvin Əlizadə, Tural Məmmədzadə və Allahverdi Allahverdiyev 14, Orxan Əlibabayev isə 10 görüşlük cəzalanıb. Futbolçularla yanaşı, Energetikin prezidenti Ruslan Həmidov da referiyə qarşı qeyri-etik ifadələrə görə 5 oyunluq cəzaya məruz qalıb. Qeyd edək ki, 4-də 1 finalın Cəbrayıl Energetik maçında Mingəçevir komandasının oyunçuları Hakimlər Briqadasının qərarı ilə razılaşmayaraq onlara hücum ediblər. Bu səbəbdən baş hakim Rövşən Rəcəbov görüşü dayandırmaq məcburiyyətində qalıb. Qarşılaşma yarıda dayandırıldığı üçün Energetikə texniki məğlubiyyət verilib. Xatırladaq ki, tərəflər arasında ilk oyun Cəbrayıl kollektivinin 2-1 hesablı qələbəsi ilə yekunlaşıb.